Hörmətli xanım sədər, hörmətli deputatlar. Məlum olduğu kimi, mayın 4-də prezident İlham Əliyev Qarabağ və Şərqi Zəngəzurə səfər etdi. Səfər çərçivəsində prezident İlham Əliyev bir çox şəhər və rayonda, o cümlədən Cəbrayıl və Qubadlıda yeni kənd, məktəb, xəstəxana və istehsal müəssisələrinin təməlini qoydu. Artıq bir neçə dəfədir prezident İlham Əliyev Qarabağ və Şərqi Zəngəzurə səfər edərək burada görülən işlərlə yaxından tanış olur. Gərgin iş qrafikinə baxmayaraq hər iki regionda aparılan işlərə özü birbaşa nəzarət edir. Bu eyni zamanda Prezident İlham Əliyevin həm Qarabağda, həm də Şərqi Zəngəzurda görülən işlərə nə dərəcədə əhəmiyyət verdiyini və həssas yanaşdığını göstərir. Bu gün iri miqyaslı layihələr nəticəsində Qarabağ və Şərqi Zəngəzur böyük bir tikinti meydanına bənzəyir. Onu da qeyd edək ki, Prezident İlham Əliyev bölgədə infrastrukturla yanaşı Yeni iş yerlərinin yaradılması məsələsinə də xüsusi önəm verir. Bu baxımdan Araz vadisi iqtisadi zonasında görülən işlər xüsusi diqqət çəkir. Burada bir çox yeni müəssəslərin, zavodların yaradılması bölgədə insanların işlə təmin olunmasına böyük təsir verəcək. Prezident İlham Əliyev səfər zamanı Şuşada da oldu. Burada da bir sıra müəssəsləri, mədəniyyət abidələrinin açılışında iştirak etdi. Eyni zamanda Yuxarı Gövhər Ağası və Saatlı məscidlərinin təmirdən sonra açılışında iştirak etdi. Bu da öz növbəsində yenə Prezident İlham Əliyevin bizim milli mənəvi dəyərlərimizə nə qədər bağlı olduğunu göstərir. Onu da qeyd etmək lazımdır ki, bütün bu işlər Azərbaycan dövlətinin hesabına, xaricdən heç bir dəstək olmadan həyata keçirilir. Eyni zamanda bütün bu işlər heç bir sosial layihə təxirə salınmadan həyata keçirilir. Burda bir e, məsələni də qeyd etmək lazımdır ki, bütün bu proseslər onu göstərir ki, Azərbaycan qısa müddətdə öz məqsədlərinə nail olacaq, tezliklə Qarabağ və Şərqi üzən Gəzər dünyanın ən abad və gözəl bölgələrindən birinə çevriləcək. Prezident İlham Əliyevin səfərindən sonra məlum olduğu kimi biz Ermənistanın sərhəddə təhrifatlar törətdiyini gördük və bu təhrifatların qarşısı qətiyyətlə alındı. Ermənistan bilməlidir ki, bu cür təhrifatlar Azərbaycanın Qara Qoy və Şərqi Zəngəzurda həyata keçirdiyi layihələrin qarşısını ala bilməz. Azərbaycan Prezident İlham Əliyevin rəhbərliyi ilə bütün məqsədlərinə ən qısa vaxtda nail olacaq. Təşəkkür edirəm.